Qida və din. Peyğəmbərimiz deyib ki, o vaxt dünyanın düz vaxtı deyək də, xəstəliklərin çoxu qidadandır, yeməklərdəndir. Mən bayaq dedim də, birinci o mənə gəlir, siz bütün bəlalar da, bütün xeyirlər də ağızdan gəlir. Düzgün qidalanma, Sağlam qidalanma. Sağlam qidalanma, düzgün qidalanma. O yaşadığın yerə görə, falana görə, siz nə bilim, xaricdən gəlibdir, Coca-Cola içirməyin, təbii ki, zəhərlənəcəkdir də, ya qidanın tərkibi dəyişdirilir filan. Normal qidalanma sistemi insanı sağlam saxlayır və insanın düşüncələrini də sağlam saxlayır. Bizim milli yeməklərimiz, onlar sağlam həyat tərzi nöqtəsindən, nəzər nöqtəsindən nə qədər xeyirli? Çox sağlamdır. Bizim milli xörəklərimiz milli qaydada saxlanırsa, həddindən artıq sağlam və həddindən artıq xeyirlidir. Əgər milli qaydalarda yoxdur ki, siz yayın ortasında piti ya kebab yeyəsiniz. Ət yeyilmə vaxtı var, ət soyuqda yeyilir. Özdə indi qoyulan o, duzsuz yeyirlər. Azərbaycanda nutrisiolog və bir nəfər də dietolog yoxdur, yalan danışırlar. Dietologların, nutrisiologların təhsili 6 ildən aşağı deyil. Azərbaycanda o fakültə yoxdur. İndi yaranır. O danışılandan, Sovet dövründə 260-dan aşağı düşəndə xolesterin həkim çağırırdı, müalicə eləməyə, küy qalxırdı. İndi 160-dan yuxarı olanda hamı yürür. Bunlar düzgün istiqamətlərdir. Sizin yadınızdadır, məndən biraz bir-iki sizdə. Siz baxın, bizim vaxtımızdan Dünya Sağlamlıq Təşkilatı deyirdim ki, hər adam 2 litr su içməlidir. Amma plastik butulkalar əmələ gələndən sonra suyun litri benzindən çoxdur. Böyük bir bazar əmələ gəldi. Sonra deyirlər, için. Amma bizim vaxtımızda da stolun üstündə həmişə qrafinov odur. Olsun da, amma 2 litr, 3 litr içmir də. Sizin çəkiminizlə, mənim çəkim ya Elxan Zalın dostumuzun çəkisi eyni deyil. O daha çox su içməlidir. Sonra Avropalı gəlsin, bizim boyda, bizi çəkidə, o bizi qədər tərləmir. Bədəndən çıxmır. O bizdən az tüküldür. Bizdən çox pulu qazanan tükü olanlardır. Və tükül adamlar daha çox tərlir, daha çox duz lazımdır, daha çox su lazımdır bədəninə. Amma onun qədər lazım deyil. Suyu çox içdiniz, su bədəndə olan zəhərli maddələri yudu, həll elədi, apardı. Eyni zamanda da suda həll olan vitaminləri, mineral maddələri həll eləyir. Yenə üçün nə olacaqdır? Bədəndə olan maddələri, xeyirli maddələri də həll eləyib çıxardacaqdır. Bu, mən ən sadə şeylə danışırım. Mən getdim, gördüm. Məsələn, şərq, çukçaların yeməyinə baxın, uzaq şərqdə ya yaxudların yeməyinə. Çukçalar var ki, tamamilə ot deyilən şey, bitki deyilən şey, meyvə deyilən şey yoxdur da yemirlər. Amma niyə sağlamdılar, niyə yaxca yaşayırlar? Və yaxud da Hindistanda getdim, ot yiyənləri gördüm, qətiyyən ət yemirlər. Yəni orada antioksidantlar yoxdur. Burada da antioksidantlar çoxdur. Amma yenə də həmin xəstəliklər, həmin yaşayırlar da. Bu yalanları cəmaata alver kimi qazanc üçün soxuşdururlar. Hər kəsin öz mühitinə uyğun, bədəninə uyğun qidalanma sistemi var. Bu günlərdə ölkədə əhalinin neçə faizinin artıq çəkiyə malik olması və piyələnməsi barədə statistika açıqlanıb. Rəqəmlər yadımda deyil, amma ki, siz necə fikirləşirsiniz? Yaxşı, yəni, öyrətməsən rəqəmlər deyil. Amma mən sizə bir şey deyim də, əgər Sovet hökuməti dağılana qədər biz baxsaq ki, Azərbaycanlıların sağlamlığı, kökəlməsi, filanı, bədənin artmağı, SSR ərazisində olan əhalinin və Amerikada çox fərqlidir. Amerikada çox böyük sürətlə idi, düzdür? Onu deyirlər, qımanla əlaqədardır. İndi başa düşürəm. Sovet hökuməti dağılandan sonra kola, fanta, qıma bağlı məhsullar, Amerikadan gələn məhsullar Avropadan daha çox gəldi. İndi biz başladıq Amerikanı çatmağa və ötməyə çalışacağıq. Qidan dəyişdi, gəldi, başladan başqa qida sisteminə keçməyə. Təbiət ki, dağıdacaq. Çünki Amerikada millət yoxdur, milli qida sistemi yox idi, toplanmışdı və orada yaradılan qəribə bir sistem yarandı və o əhali də ondan əziyyət çəkir. Biz də əziyyət çəkəcəyik. Demək istəyirsiniz ki, bu məsələlərdə, problemlərdə milli bizim yeməklərin bir rolu yoxdur. Rolu, yeməklərin rolu böyükdür, amma Azərbaycan mətbəxindən yox. Heç kim sizə demir ki, məhz milli yeməklərin rolu belədir də. Qabaq biz səhər-səhər xaş yeyirdik. Çox gözəldir, bu da bağlı. Xaş yeyəndən sonra saat xaş 4-də 5-də yeyilir. Namazdan sonra.
xaşdan başqa həlmaşı yeyirdik falan, bunlar çox güclü yeməklərdə. Ondan sonra yatın belinə gedirdi qoyunları otarmağa, ya gedirdi işləməyə. İndi xaşı yeyib həmin miqdarda gəlib kabinetdə oturanda şişirsin. Bu da xaşın nə günahı var? Yeməklə onu bir vedra, bir qaşıq ye, bir boşqab ye də oturduğun, xəstəliyin qədər qazanmalısan. Biz xəstəliyimizdən artıq qazananda o pul massası artır. Oğrun da gözü orada olur, orqanların da gözü orada olur, başına bəla gətirəcək. Yığılmamalı, piyi də yığmaq olmaz, şəkəri yığmaq olmaz bədənə. O boyda yemə. Xəstəliyin qədər qazan. Qazandığın qədər xəstə. Bu fiziologiyada da tam normal bir şeydir.